Oyun zamanı da başlayar başlamaz verilişimizin dəyərli dostu olan Modern İdman Əyləncə Mərkəzindən sizə danışım və deyim ki, Modern İdman Əyləncə Mərkəzi Həzəslan metrosunun yaxınlığında yerləşir, 4 mərtəbəli binadır. Binamızın daxilində spa, fitness, bowling, bilyard və eyni zamanda uşaqlarımız üçün nəzərdə tutulan oyun meydançaları, atraksiyonlar, kafe və restoranlar üçün xüsusi məkanlarımız var ki, qiymətlər çox münasibdir, şərait isə bizim hər birimiz üçün çox gərəklidir. Atraksiyonları uşaqlar üçün nəzərdə tutulan bölməni nəzərinizə çatdıracağam ki, qiymətləri cəmi 30 qəpikdən başlayır. Bu baxımdan da bizim cibimizə də çox uyğundur. Ona görə də ailəli istirahətimizi elə Modern və İdman Əyləncə Mərkəzində keçirməyi sizə tövsiyə edirəm. Nəinki sizin, uşaqlarınızın da əyləncə dolu anlarını keçirə biləcəyi məkan Modern İdman və Əyləncə Mərkəzi. İstirahətinizi əyləncə dolu və ucuz qiymətə keçirmək istəyirsinizsə, o zaman düşünməyin. Heç yerdə tapa bilməyəcəyiniz qiymətlər Modern İdman Əyləncə Mərkəzində. Burada siz 2 manata bowlingdən, 1 manata 7D sinemadan, 30 qəpiyə müasir oyunlar və atraksiyonlardan istifadə edə bilərsiniz. Bununla bitmir. Trenajor, hovuz, çoxsaylı idman zalları, zum və istirahət bölmələri Modern İdman və Əyləncə Mərkəzində.